5 ay evvel evinden ölü tapıldı. Kimi çağırdı? Kimle öldürdü? Ben onu bilmek istedim. İki ana oğlumu gelinim öldürüp dedi. Burada neyse gizlenirsiniz. İfadelerde adı geçen Elmettin studiyamızda. Ona demem sen ki, beni apar bir kadının yanına gideceğim. Önce defalarken o kızdan danışırdı. Bana da tehlif eder ki beni hemen olarak kendine başına 20 gün diyeceğim çekeceğim. Ve Beyaktan Rüfet'i tanımırdı. Elmettin'in günahla bağlı şok etirafları. Kız sana teklif edip ki gel beni götür. Bəli, təklif elədi. Yalvardım ha. Dedi ki, mənim yoldaşım özünü öldürür. Birdən sənin nömrən çıxardı orada. Sən onu tanımıyordunuz ya. Bəli. Sən onunla o boyda harada dəftər tutun? Sən elə belə adam deyilsən, Elmettin. Günayla münasibəti olduğu deyilən tapdıq kimdir? Ən son qızla tapdıq mı danışır? He. Təsdiqləyib ki, mən ona gedəcəydim, onu istəyirdim, baş tutmadı. Sadıq, indi gələr, burada cavab verirsən. Səni axtarıram, onunla bağlı hansı faktlar əldə etdi? Mən bunu nətər deyəcəyim? Bugün səni axtarıram da.